Mən qurbanım Sıra Əli Qismətoğlu, Bələdən 1866 sayılı qəsəbədə qalıram. Şəhid evladıyam. 1992-ci atam şəhid olub. Mənim şikayətim Zərif Əliyevadan göz bağlısısındadır. Səbinə həkimdən, heç kimi vecin almayan Səbinə həkimdən. Agül həkim var, tip ürəyi, tip rəngi yazır ki, bura pensiya şeydir, faizinə hesablayırlar bunlar. Yazırlar ki, gözündə töyük xəstəliyi var. Göz qırışalarında zədələnmə var. Gözün günəşə qarşı allergiyadır. Hamısı yazırlar, sənəddə var. Amma bir gözümdə mənim sağ gözüm görür 5% onların yazdığına görə. Sol gözüm görür 8%. Amma əslində mənim gözüm bir gözüm 4% görür, bir gözüm də 2%, 1% görür. Bunlar səhv yazırlar. Dubayda mənim gözüm 95% görmürsə niyə pensiyaya düşmür? Bak, kimə daha dərdimizi deyək, ölkədə o adam qalında şikayət edin. Kimə şikayət edin, davam bilmirəm. Müraciət edirəm burada yenə cənab prezidentə. Mehriban xanıma ki, kömək darıq eləsinlər. Bu Zərif Əliyevadan göz bağlısında yalanla rəy yazıb verirlər. Onlardan haqqında bir təbir qazılsın. İnsanlara narazılıq eləyir. Zərif Əliyevadan göz bağlısı bu. Zərifə xanımın adınadır. Ümidlə insanlar gedir ora. Amma orada saxtakarlıq olur. Yalanla kef istəyə, nə istəyirlər yazırlar. Heç kəsin vecinə deyil. Fak buna düşür, pensiya yazılır ki, pensiya verməsinlər. Artıq yazırlar. Baxmırlar. Özləri deyir, sənin gözündə töyük xəstəliyi var. Gözün günəş işığına görə allergiyası var. Günəş işığına görə allergiyası var. Göz qırışında zədələmə var. Amma bununla da gedirəm, pensiya vermirlər. Ya, pensiya istəmirəm. Mariz eləsinlər. Bu ölkədə hamı narazılıq edir. İnsanlara nə qədər narazılıq edirlər. Nə qədər insanlar çıxıb YouTube xəbərlərində müraciət edirlər. Bunu bir baxın da, imdadımıza yetişin də. Bu nə qədər şey, 95% görməyən adam pensiya düşmür. 92% görməyən adam pensiya düşmür. 100-ün 92% görmür, 95% görmür. Niyə pensiya vermirlər? Ölkədə adam qalmır da şikayət eləyir. Da, Cənab Ərdoğana da müraciət eləmişəm. Bu ölkədə niyə narazılıq edir? Niyə siz belə adamı narazılıq edirsiniz ki, Cənab prezidentə qarşı qaldırırsınız, Mehriban xanıma qarşı qaldırırsınız? Bu ölkədə narah, kimə deyin indi dərdimiz deyək. Türkiyəyə baxın, bir nəsiyyə göründə Türkiyədən, qardaş ölkəmizdən. Bu onlarda gör, bir dənə Qarabağ qalası şikayət edir. Gedir orada müharibədə olanlar, bir şəhid ailəsi. Şəhid ailəsi, qazi şikayət edir Türkiyədə. Bağımı görür, bir dənə kanalda deyir, göstərir. Çəkin bir dənə Azərbaycan görür, göstərir. Heç bir ölkədə belə şey yoxdur, qanunsuzluq yoxdur. Bir dənə Azərbaycandadır. Hökumət insanları sümüyə dirib. O məmurlar. Hamını prezidentə qarşı qaldırırlar. Bu nə qədər narazı kütlə var insanlar. Hamı narazı edir, narazılıq edir. Biri də mən. Şəhid ailəsi çıxıb şikayət edir, Qarabağ qazı şikayət edir. AIF deyil. Bütün dünya bizə baxır deyir, bizdən şikayət gedir. Şəhid ailəsi Qarabağ qazı vətəndaşlara, silah vətəndaşlara niyə baxmırsınız? Niyə hamı çıxıb şikayət edir? Görün bir dənə Türkiyədə tamı görün qazı şikayət edir, şəhid ailəsi şikayət edir. AIF deyil. Nə qədər mən özüm də utanıram ki, çıxam deyəm ki, bax belə dərdimiz var, bunu biz incidirlər. Sizin qohumunuza güllə atır da şəhid ailələri. Erməni qohumlarınıza güllə atır. Kimə dərdimiz deyək? Niyə bu müharibə qutarandan sonra deyəndə bizim bütün vətəndaşlara zulm edirsiniz? Niyə bütün vətəndaşlara zulm edirsiniz? Allahınız olsun, tanınız olsun. Allah göydən baxın, o hara yığırsınız onu? Baxın bir vətəndaşlara baxın da, gözünüzü puldan ayrı bir vətəndaşlara baxın, görən imdad edir, şikayət edirlər. Kim dərdimizi kimə deyək biz? Ölkə varsa özümüz tutsa deyirəm, cənab prezident. Dəmir yumruğu bu məmurların başına yedirin. Da cəmiyyəti əsəbləşdirirlər. Milləti haqsız yerə narazı kütlə yaradırlar. Ölkədən yanın narazı kütlə get-gedə artır. Bunlar ulusların adamıdır, ulusun adamlarıdır. Ulus oradadır, bunlar da burada. Döndərirlər ki, Azərbaycan dövlətinin qarşı üstünə. Kimə dərdimizi deyək? Xahiş edin bu videonu bəyənin, paylaşın. Ki hamı görsün. Baxmırlar şikayətimizə. Buna nisbətə də müraciət eləmək olar. Ölkədə o yer qalmır ki, şikayət eləyəm. Zərif Əliyevadan göz bağlısında şikayət eləyəm mən.
Baxan yoxdur şikayətimizə. 6 dərəcədə xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın. Qoy hamı görsün. Bütün dünya baxır, onda video dünya baxır. Ha, ayıb deyil. Ha, bu niyə böyle nə qədər vətəndaşlara zulüm edirsiniz? Allah göylə baxır. Bununla arasında Allah Taala sizin iki qat edir. Bax, mən bugün mən imdad edirəm. Səhər sizin uşaqlarınız imdad edəcək. Allahın köməyinə mənim nə qarmışsa Allah Taala sizə mənə iki qat zulüm verəcək. Ölkədə o qalmayıb da şikayət edir. Ayıb taxın, nə qədər şikayət edirmək olar. Xahiş edirəm, bu videonu bəyənin, paylaşın. Bütün dünya görsün ki, Azərbaycandan aralı. Zulüm verilir camata. Bu məmurlar. Darağar mı? Nə deyək bunlara? Sağ olun, bəyənin, xahiş edirəm, paylaşın.